Məşhur rus general azərbaycanlıları təhqir edib. Qatı ermənipərəst və qara güruh mövqeyi ilə seçilən rusiyalı general Mikhail Moiseyev növbəti dəfə sərsəm fikirlər səsləndirib. Milli Azad İstinadla xəbər verir ki, Ermənistanda faşist əlaltısı Qaregin Nicəyə abidə qoyulan zaman susan bu üzdən iraq həbçi azərbaycanlıların ünvanına tənqid və təhqir səsləndirib. İddia edib ki, Qarabağda vaxtilə faşistlərə qarşı döyüşən Sovet marjalı Sergey Xudyakovun abidəsi vandalcasına dağıdılıb. Halbuki həmin abidə 44 günlük müharibə zamanı elə ermənilərin özləri tərəfindən dağıdıla bilər. Ümumiyyətlə, hələ bu faktın özü də təsdiqini tapmayıb. General, ümid edirik ki, Azərbaycan rəhbərliyi və ictimai təşkilatları bu cür iyrənc və vəhşi təzahürlərə və hər bir vətəndaş, vətənpərvər üçün əziz olan ən müqəddəs şeyə əl qaldıranlara lazımi qiymət verəcək deyib. Maraqlıdır, bu üzdən iraq general niyə vaxtilə işğal altında olan Azərbaycan torpaqlarında dağıdılan abidələr, böyük vətən müharibəsində həlak olan azərbaycanlıların heykəlləri vandalcasına dağıdılanda susurdu. Çox güman ki, erməni ağalığından aldığı pulun təsirindən bunu etməyə cürəti çatmayıb. Qeyd etdiyimiz kimi, İrəvanın mərkəzində faşistlərə əməkdaşlığı tarixi faktlarla sübuta yetirilən Nejənin az qala 20 metrə çatan abidəsi ucaldılıb. Abidənin qoyulmasından isə 6 ilə yaxın vaxt keçir. Düzdür. Bir neçə il əvvəl Rusiyanın müxtəlif dairələrində Ermənistanda faşizmin qəhrəmanlaşdırılmasına qarşı çıxışlar oldu. Lakin 44 günlük müharibəyə qədər, müharibədən sonra Rusiya rəsmiləri bu abidə barəsində bir kəlmə olsun belə danışmaq istəmirlər. İndi isə Rusiyanın qara güruhçu bir hərbçisi faktları araşdırmadan, abidənin hansı şəraitdə dağıdılmasına toxunmadan belə bir cəfəng təhqir və tənqidlər səsləndirir.